Elə bugündən balqabaq yeməyə başlayacaqsınız. Balqabağı sevməyənlər belə onun 7 fərqli faydasını bildikdən sonra hər gün yeyəcək. Hazırda mövsümü olan və faydalarını elm adamlarının təsdiqlədiyi balqabağı müxtəlif cür tükətə bilərsiniz. Medisina As balqabağın faydalarını təqdim edir. Balqabağın ətri afrodiziyakdır. Seksual istəyi alovlandırmaq üçün balqabaq püresinə darçın, vanil qatıb yeyin. Eləcə də onun yağını bədənə çəkin. Balqabaq yağını ətirli şama çəkib yandırmaq cütlüklərə yaxşı təsir edir. Onun tumu isə kişilərdə prostat vəzinin sağlamlığı üçün əvəzsizdir. Karotin, C və E vitamini ilə zəngin balqabağın lətini əzib, onu bir qədər su ilə qatıb saçlara maska, üzə çəkmək olar. Məsamələri təmizləyir, elastikliyi artırır, üzə və saçlara parlaqlıq verir. Üz əzələlərinin tonusunu artırır, lifting effekti verir. Balqabaq bütün digər sarı, narıncı tərəvəzlər, meyvələr kimi karotinoidlərlə zəngindir. Beynin qocalmasının qarşısını alır, turşuma prosesini saxlayır, damarları sağlıqlı edir. Balqabaq qanda xolesterini salır, damar tutulmasına qarşıdır. Tumları isə amin turşuları sayəsində damarların ömrünü artırır, qan ötürülməsini sürətləndirir. Amillələr toksikoz zamanı balqabaq tumları qəbul edə bilər. Eləcə də zəhərlənmələr zamanı orqanizmi tez bərpa edir. Nəqliyyatda ürəyi bulananlar da qovrulmuş tumlarını daim yanında gəzdirsin. Menopauza zamanı qadınlara hormon əvəzləyici terapiya olunur. Balqabaq təbii hormonal tərkiblidir. Onun tumlarında fitoestrogen var. Ona görə də erkən menopauzaya qarşı balqabaq tumu yeyin. Nəinki diabetin, aşırı piylənmənin profilaktikasında, həmçinin artıq şəkər xəstəliyi zamanı da özü və tumları yeyilməlidir. Balqabaqda olan zülal qlükozanı normaya salır. Tərkibində çox miqdarda maqni və sink vardır ki, bu da sinir və əsəb xəstəlikləri olanlar üçün vacibdir. Triptofan tumlarında çoxdur. Bu maddə isə əsəbləri sakitləşdirir, yuxunu normallaşdırır, insanın depressiyadan çıxması üçün vacibdir. Xoşbəxtlik hormonu serotonin də əhvalı qaldırır, təbii antidepresantdır. Balqabaq ləti B qrup vitaminləri ilə zəngindir. Bu qrup vitaminlər də nevrozlar üçün təyin olunur.